Salam hər kəsə, bu videoda sizə 9-cu sinif dərsinin unit 1-inin səhifə 26-da olan mistake detector olan hissəsini izah edəcəm. Read the sentence, cümlələri oxuyun. Some of the shaded words and phrases have mistakes. Kölgələnmiş, işarələnmiş sözlərin və söz birləşmələrin bəzilərində səhvlər var. Find 10 mistakes and correct them. 10 səhvi tapın və onları düzəldin. Yəni 14 test cümlə var və hər cümlədə ya 1 ya da ki 2-3 dənə sözlər, söz birləşmələri işarələnib. Bunlardan cəmi 10-unda səhv var. Gəlin baxaq birinci cümləmizə. Reading colorful storybooks is so enjoyably. Olmaz, is so enjoyable. Enjoyable is zərfdə, amma to be-dən sonra sifət gəlməlidir. Rəngli hekayə kitablarını oxumaq çox zövq vericidir, əyləncəlidir. The pictures and words together create exciting the adventures. Yox, adventures olmalıdır, çünki sifətlə ismin arasına article girməz. Burada oldu 2 səhv, birinci cümlədə 2 səhv oldu. Qaldı 8 səhvimiz. İkinciyə baxaq. Speaking a language fluently, yox fluently, çünki bir dildə sərbəst, səlis danışmaq, bu artıq feilə aiddir. Feilə aid olduğuna görə zərf olmalıdır. Sifətin də sonuna ilva yaratıranda tərz hərəkət zərfləri yaranır. Means you can tell your friends about your day and share your favorite stories. Burada da oldu bir səhv. Learning about my family's roots means discovering where my grandparents and parents grew up and it helps me understand our family history. Burada isə apostrofes niyə? Apostrofes yox, təkcə S olacaq. Roots, ailə köklərim haqqında öyrənmək. Burada yəli hala ehtiyac yoxdur. Burada zaten var apostrofes. Burada doldu bir səhv. Dördüncüyə baxırıq. A jungle adventure is fun. There are the monkeys, colorful birds and a lot of trees. Burada heç bir problem yoxdur. Adventure sayılə bilən isimdir. Demək, cəngəllik macərası. Burada isə səhvdir. Zeri zeradan sonra əgər üstünlük dərəcəsi yoxsa, zə artikalı işlənməz, monkeys olmalıydı. Burada da bir səhv. Beşinci də, when is the right time to start learning foreign languages? Burada heç bir problem yoxdur. The right time, right, left, bunlar da zə artikalı işlənir. 6-cıya baxırıq. Just like how food is essential of my body, yox, bədənim üçün, for my body, essential for, bədənim üçün vacib olan. Burada da oldu bir səhv. 7-də, solving a puzzle with friends is like a team mission. We work together, share ideas, figure out tricky parts. Burada heç bir problem yoxdur. Puzzle-da sayılə bilən tək isimdə article işlənib, heç bir problem yoxdur. 8-cidə isə var, best üstünlük dərəcəsindədir, the best olmalıydı. Bir səhv də burada oldu. Being part of a school club gives me a sense of belonging. Burada da səhv yoxdur, burada da yoxdur, club sayılə bilən isimdə article. Artıq burada var, same-in qarşısında the article işlənməlidir, the same. Sinks dedi ki, bəzi sözlər var, hər zaman the article-ın işlənir. The only, the same. Bunlar da the article-ı mütləqdir. Bir səhv də burada. Aha, 10-cuya baxırıq. 10-cu da the internet. Demək, hər zaman the article ilə işlənəcək the internet has changed the way people look for homes. Burada heç bir yanlış yoxdur. Düzgün cavab da the internet olmalıdır. Digər the way-də isə yanlışlıq yoxdur. The way hər zaman the article ilə işlənməlidir way. 11-ciyə baxaq. 11-cidə the teacher provides us with the links to interesting websites. Burada da heç bir yanlışlıq yoxdur. The teacher provides us, bizi təmin edir with ilə. Nə iləsə təmin etmək, with sözü önə işlənir. The links in to interesting websites. Maraqlı saytları olan linklərlə bizləri təmin edir. 12-ciyə baxırıq. Demək, 12-də we were excited to try a new restaurant, but a restaurant we chose was terrible. Aha, burada artıq yanlış var. A restaurant yox, the restaurant olmalıdır. Deyir ki, biz yeni bir restoranı yoxlamağa çox həyəcanlı, try, yəni burada yoxlamaq, denemək kimi türklər demişkən, çox həyəcanlıydıq. Amma
biz seçdiyimiz restoran bərbad idi. Hansı restoran biz seçdiyimiz? Artıq burada müəyyənlik var. Müəyyənlik olduğuna görə the article işlənməlidir. 13-cüyə baxırıq. I was happy to see the policeman who saved my dog. Mənim itimi xilas edən polisi görməkdən şad oldum, məmnun oldum. Burada da yanlışlıq yoxdur, doğrudur. Hansı polisi itimi xilas edən? Burada artıq z müəyyənlik bildirir. 14-cü sonuncuya baxaq. This is the last sentence in the mistake detector section of unit 1. Bəli, burada da heç bir yanlışlıq yoxdur. The last. Next, last. Əgər bu sözlərdən sonra zaman bildirən ifadələr gəlməyibsə, artikl işlənməlidir. Amma last week, keçən həftə zaman bildirən ifadə olanda artikl artıq işlənməməlidir. Amma digər adi sözlər olanda artikl işlənir. In the mistake detector, detector section sayıla bilən isimdə mütləq şəkildə artikl olmalıdır. Və isimdən sonra miqdar sayı gələndə heç bir artikl işlənmir. Bu qədər. Kanalıma abunə olmağı, bəyənməyi, şərh yazmağı unutmayın. Hələlik.